Bu dəqiqə o otaqda mənim kimi bərbərlər çoxdur. Bərbər Əl-Abbas macal tapınca YouTube-da müasir bərbərlik dərslərini izləyir. Niyəsini də belə açıqlayır ki, qadınların adı çıxıb, kişilər saç düzümünə yeni dəbə elə həssaslılar ki, geridə qalmamaqdan ötürü öz üzərində işləməlidir. Adam var, üz quruluşu yaxşıdır, saçı yoxdur, onu işləyib ortalığa çıxartmaq olmur. Adam var, telefonda şəkil gətirir ki, bu saçı mənim üçün eləyin. Baxırsan ki, o saç yoxdur da, onda onun üçün eləməyə, amma oxşadırıq. Usta Əl-Abbas deyir ki, bərbərlərin bəxtindən Azərbaycanda kişilər uzun saça elə də meyillənmirlər. O bunu mentalitetə bağlayır. Arxası uzun, hardasa bir 4 il bundan qabaq dəb idi, rast gələ bilirdik. Amma bizdə məsəl üçün azdır, çox azdır. Gəlir, uzun saçlar gəlir. Müştəri də var ki, gəlir ki, evdə gül kimi saçı var, necə lazımdır saçı var, nə ürəyimiz istəyir, onun saçında işləmək olar. Cavan uşaqdır, deyir, atam belə icazə vermir saxlamağa. Elə paytaxt Bakıda da uzun saç kişilər az gözə dəyir. Hər kəsin kəndinə görə kültür həyatı var. Yəni, buranın kültüründə uzun saç yox. Azərbaycanda çalışan Türkiyəli Cəzmi Gümüş bunun səbəbindən danışır. Artıq gənclər saçlarını uzatıyorlar, piercing yapıyorlar, nə bilim, küpə taka biliyorlar. Yəni, bu, bir yandan baktığınızda dünyayı da takip ediyorlar. Yəni, dünyada trend ne, onu takip ediyorlar. Güzel. Buralar üniversitelerin yoğun olduğu yerler. Mesela dikkat edin bakın, bu sizler daha iyi bilirsiniz. Böyle kulağa deldirmeden takılan küpeler var mesela. Evde yok ama dışarıya çıktığında takıyor, eve gittiğinde gene çıkıyor. Gençler dəbə üstünlük verdiklerini deyirlər. Ancak müasir dəbə qıcıqlanan da var, dəblə ayaqlaşmada ciddi problem görməyən də. Avropaya uyğun saç düzümləri eləyirlər, mən onlara nifrət edirəm. Bütün dövrlərdə o dəb dəyişmir heç zaman. Azərbaycan sayağı dəb. Məncə hər an öz zövqü özünə necə xoşdursa elə davranması da yaxşıdır. Yəni mən özümdən məsəl götürürəm eyni zamanda ki, bu şəkildə, başqa bir şəkildə görə də bilmirəm özümü. Hələ ki uzadıram, indi bəlkə gələn dəftə tərzən qısaltdım tamamilə. Bərbərxanalar yaşa məişət xidmətinin gəlişmiş sahələrindən sayılır. Əgər 2005-ci ildə bu xidmətin sektordakı payı 1% idisə, 2015-ci ilin məlumatına görə bərbər xidmətinin həcmi 7% qalxıb. Statistikadan başına düşən bərbər xidmətinin də ötən illərlə müqayisədə artdığını göstərir. Amma bərbərlər müştərilərin sayca azaldığından gülələnirlər. Bakıda kişi saç kəsimi müxtəlif qiymətlərədir. Bərbərlər deyirlər ki, qiymətlər xidmətin çeşidindən və bir də bərbərxananın yerləşdiyi ərazidən asılıdır. Bərbər Əl-Abbas deyir, ayda bir dəfə tanımadığı adamlar qapılarını döyüb pulsuz saç kəsdirmək istəyirlər. O da həmkarı da gələni geri qaytarır və ümid edirlər ki, rəqibləri artdığı kimi müştərilər də artacaq.